الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين، نبينا محمد وعلى آله وصحبه أجمعين. أشهد أن لا إله إلا الله وأشهد أن محمدا رسول الله. أما بعد، الله موفقيتينا artıq 10-cu dərsə başlayırıq Sira dərslərimizdən və müəllif Əlləmə İbn Əbil İzz Əl-Hənəfi, Allah ona rəhmət eləsin, 51-ci beytə başlayaraq deyir: Vəl-qazvatul kubra ləti bi bədri fi savmi fi səbi əşri şəhri. Bədirdəki böyük döyüş orucda, ayın 17-sidir. Sonra Şeyx Abdurazaq, Allah onu qorusun, şərhə başlayır və deyir: Vəl-qazvatul kubra ləti bi bədrin bi bədri və hiyə ulal qazavatil kibar. Deyir ki, Bədirdə olan böyük döyüş böyük döyüşlərin birincisidir. Və qaddarat rəhəhə beynəl müslimin və kuffəri Qureyş. Və deyir, o müsəlmanlarla Qureyş kafirləri arasında alışmışdı, yəni baş vermişdi. Və kənə nəbiyyü sallallahu aleyhi və səlləmə xaracə fil asli ilmülaqati əyrin li Qureyşin qadimətin biticarəti minəşşəmi suhbətə Əbi Sufyan. Deyir və Peyğəmbər sallallahu aleyhi və səlləm əslində Qureyşin demək, ticarətdən Şamdan gələn və Əbu Sufyanın başçılıq etdiyi qafiləsinin, karvanının qabağına çıxmışdı. Yəni, Peyğəmbər sallallahu aleyhi və səlləm Bədir döyüşünə sırf döyüş niyyəti ilə çıxmamışdı. Demək, müsəlmanların Məkkədə yəni qoyduqları əllərindən alınan mallarından bəzisini geri qaytarmaq üçün Qureyşin Şamdan qayıdan karvanının qabağına, malla qayıdan karvanının qabağına çıxmışdı. Onu ələ keçirmək istəyirdi. Fəstəsraxa Əbu Sufyanə Qureyşən fi Məkkətə və arsələ ləhumus sarix. Və Əbu Sufyan Məkkədəki Qureyşi, yəni Qureyşi köməyə çağırır və onlara çağrı göndərir. Yəni onlara bir insan göndərir ki, gedib onları köməyə çağırsın. Yəni Əbu Sufyan yolda olarkən Peyğəmbər sallallahu aleyhi və səlləmin çıxdığını, karvanı ələ keçirmək istədiyini eşidir və Qureyşə bir demək, insan göndərir ki, atlı göndərir ki, onları köməyə çağırsın, atlı və ya hər hansı bir çağırışçı. Fətəcəhəzu və xaracu li mülaqatin nəbiyyi sallallahu aleyhi və səlləm və onlar hazırlaşırlar və Peyğəmbər sallallahu aleyhi və səlləmin onu qarşılamağa çıxırlar. Və fərratil əyru və tələqən nəbiyyü aleyhi s-salatu və səlamu və l-müşrikunə fil məvqiətil mərufəti bi bədr. Deyir və həmən qafilə qaçır. Yəni, Əbu Sufyan başqa bir yol seçir və o yolla çıxıb qaça bilir. Peyğəmbər sallallahu aleyhi və səlləmin qabağına çıxmır və Peyğəmbər sallallahu aleyhi və səlləm öz ordusu ilə, müsəlmanlarla və Məkkədən də gələn müşriklər Bədrin yaxınlığına, yəni Bədr deyilən bir yerdə qarşılaşırlar. Və hasaləl qitalu və iltəhəmə saffən və döyüş baş verir və tərəflər iki səhv, yəni müsəlmanlar və müşriklər bir-birinə keçir. Yəni döyüşürlər. Və mənəllahu subhanahu və təala aləl müminin bin nasril mubin və nəhzəməl kuffaru şərrə həzimə və a'tu əktəfəhum lil müminin fərrin. Və deyir ki, Allah subhanahu və təala möminlərə qələbə, açıq aydın bir qələbə bəxş eləyir və kafirlər böyük pis bir məğlubiyyətə uğruyurlar və onlar müsəlmanlardan qaçırlar. Yəsirul müslimunə minhum fəriqan və yaqtulunə fəriqa. Müsəlmanlar onlardan bəzilərini əsir tutur, bəzilərini isə öldürürlər. Fəəsəru minhum 70 və qatəlu minhum 70 və onlardan 70-ini əsir götürür, 70-ini isə öldürürlər. Və qutilə kəfirun min əyanihim və kubərəihim və əşrafihim fi hədihil mərəkə. Və müşriklərin bir çox böyükləri, onların arasında böyük, şərəfli, ağa sayılan insanlar bu döyüşdə
öldürülürler. Ve kâne aleyhissalâtu vesselâmu fî leylatil qitâli ayyene masâri'a kubarâ'a havlâh. Ve Peygamber sallallahu aleyhi ve sellem döyüş gecəsində, yəni döyüş baş verməmişdən qabaqki gecədə o Qureyşin böyüklərinin harda öləcəklərini, yəni düşdükləri, öldükləri yeri əvvəlcədən təyin eləyir. Fəkənə yuşiru ilə əmkinətin müəyyənətin kəmə səbətə fissahih yəqul hədə masra'u fulən və hədə masra'u fulən. Və deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm səhihdə keçdiyi kimi, səhih müslimdə müəyyən yerlərə işarə eləyərdi, göstərərdi və deyərdi ki, bu filankəsin öldüyü yerdir, öləcəyi yerdir, bu filankəsin öləcəyi yerdir. Fəmə axta'a əhədun minhum əl-məvdu'a ləzi əyyənəhun nəbiyyül kərim salavatullahi və sələmu aleyh və onlardan heç biri Peyğəmbər sallallahu aleyhi və səlləm təyin elədiyi yerdən qırağa çıxmadı. Yəni, Peyğəmbər sallallahu aleyhi ve sellem haran təyin eləmişdirsə ki, filan kəs burada öləcək, o ordaca da öldü bu döyüşdə. Və qan öldürüldü. Və qan əməl muslimunə fi hədihil mə'rakəti qanəimə azimətən və kənə zəlikə liyəvmü yəvmə furqan. Və deyir ki, bu döyüşdə müsəlmanlar bir çox qənimətlər əldə elədilər və bugün furqan günüydü. Kəmə səmməhullahu təbarəkə və tə'alə fil Qur'an. Necə ki, Allah Taala bu günü, bu döyüşü belə adlandırıb Qur'an-ı Kərimdə, Furqan günü, Yəvmə Furqan adlandırıb və bu da Ənfəl surəsindədir, 41-ci ayədə. لِأَنَّ اللَّهَ فَرَّقَ ف۪يهِ بَيْنَ الْحَقِّ وَالْبَاطِلِ Niyə görə Furqan adlanır bugün? Çünki bugündə Allah haqla batilin arasını fərqləndirmişdir. Furqan yəni ayıran, seçən, fərqləndirən. Haqla batili bu gündə ayırmışdı. Və əəzzə fihil muslimin və bu gündə müsəlmanları izzətləndirmişdi. Və əzəlləl kafirin kafirləri zəlil eləmişdi. Və asbahət lil islami heybətun və şəvkətun və rahbətun fi qulubil əədəi vəl xusum və düşmənlərin və yəni düşmənlərin gözündə, qəlbində müsəlmanların heybəti, gücü və onlardan qorxu yaranmışdı. Və bu döyüş barədə çox danışmaq olar əslində Bədr döyüşü barədə, lakin kitab müxtəsər olduğuna görə şeyx bu döyüş barədə ən mühüm nöqtələri qeyd eləməklə kifayətlənir. Və bu, bilirsiniz ki, müsəlmanların ilk döyüşüb qalib gəldiyi və ən əhəmiyyətli bir döyüşü olub. Sonra müəllif deyir, Fissavmi fi səbi əşri şəhri, sonra şərhçi də deyir ki, Fliyavmi səbi əşara min şəhri savmi, şəhri Ramadan əl-mübarəki min əssənəti səniyyəti lil-hicra. Bu döyüşün baş verdiyi vaxt, müəllif deyirdi ki, qəsidədə, orucda, ayın 17-si, yəni oruc ayının, yəni mübarək Ramazan ayının 17-si baş vermişdi hicrətin 2-ci ilində. Sonra davam edir növbəti beytə və deyir ki, وَوَجَبَتْ ف۪يهِ زَكَاتُ الْفِطْرِ مِنْ بَعْدِ بَدْرٍ بِلَيَالٍ عَشْرِ وَف۪ي زَكَاتِ الْمَالِ خُلْفٌ فَدْرِ Deyir ki, onda fitr zəkatı vacib oldu, Bədirdən 10 gecə sonra, malın zəkatında isə ixtilaf var, bil. Və vacəbət fihi ey şəhri savm, yəni onda vacib oldu, yəni oruc ayında, yəni Ramazan ayında. Zəkatul fitri ey fitru min şəhri Ramazan əl-mübarək. Fitr zəkatı, yəni mübarək Ramazan ayının fitri, yəni bayram günü belə deyək. Bilirsiniz, fitrə zəkatı bayramdan, bayram günü çıxarılan yeməkdən olan zəkata deyilir. Sa'an min ta'amin anis sagiri vəl kəbiri vəl zəkəri vəl unsə vəl hürri vəl əbd. Demək, fitrə zəkatı da nədən ibarətdir? Kiçikdən də, böyüdən də, kişidən də, qadından da azad
insandan da, quldan da çıxarılan sağ miqdarında, sağ miqdarı da təxminən 4 ovuc eləyir yeməkdir. Və tüsəmmə hədihi zəkatu zəkatəl fitr. Və bu zəkata fitr zəkatı deyilir. Liənnə tətəalləqu bil fitri min siyami şəhri Ramazanəl mübarək. Çünki niyə görə fitr zəkatı deyilir? Çünki mübarək Ramazan ayının fitri ilə, yəni artıq orucu bağlamaqla, orucu bitirməklə, bayram etməklə əlaqəli olan bir zəkatdır. Min bədi bədrin biləyəlin əşri. Ey ənnə zəkatəl fitri vəcəbət fi əxri şəhri Ramazan. Demək, Bədirdən 10 gecə sonra, bu nə deməkdir? O deməkdir ki, fitri zəkatı Ramazan ayının axırında vacib olmuşdu. Bədə qazvəti Bədrin bi əşri ləyəlin və vaqatu Bədrin kənət fissəbi əşərə minhu fəbədəhə bi ləyəlin əşr. Ey qablə xatmi şəhri bi yəvməyni əv sələsətin fırıldat hədihi zəkə. Və sonra da deyir ki, Bədir döyüşündən 10 gecə sonra yəni fitr zəkatı vacib olub və Bədir döyüşü də Ramazan ayının 17-sində baş vermişdi və ondan 10 gecə sonra o deməkdir ki, Ramazan ayı bitməyindən 2 və ya 3 gün əvvəl bu zəkat, fitrə zəkatı vacib olmuşdu. Qalə ibn-i Cəririn il-Tabəri, rəhməhullah, və fiyhə, ey fissənəti səniyə, umirən nəsu bi zəkatil fitri və qəd qilə innən nəbiyyə sallallahu aleyhi və səlləmə xatabən nəsə qablə yəvməl fitri bi yəvmin əv yəvməyni və əmərəhum bi dəlik. İbn Cərir Tabəri deyir ki, bunda, yəni ikinci ildə insanlar fitr zəkatı ilə əmr olunmuşdur. Və deyilir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm bayramdan, fitr bayramından bir və ya iki gün əvvəl insanlara xütbə verir və onlara fitrə zəkatı çıxartmağı əmr eləyir. Və fi zəkatil məli əl-məfruba zətən nusub. Və sonra müəllif qəsidənin davamında deyir ki, malın zəkatında ixtilaf var. Və malın zəkatı nədir? Yəni, vacib olan zəkatdan gedir söhbət, hansı ki, nisabla ölçülür. Yəni, malın müxtəlif mal növləri müxtəlif nisaba, yəni miqdara çatanda ona zəkat vacib olur. Və burada o zəkatdan gedir söhbət. Birinci fitrə zəkatından danışdı, indi isə bildiyimiz fərz olan İslamın əsaslarından olan zəkatdan gedir söhbət. Xulfun ey xilafun beynə əhlil ilmi mətəfxuribad. Beytdə keçən xulf sözü, yəni ixtilafdır. Elm əhli arasında ixtilaf var ki, zəkat nə vaxt fərz olunub? Və qəd qalə cəmaətü min əhlil ilmi innəhə kənət fissənəti səniyyəti min hicrətin nəbiyyi sallallahu aleyhi və səlləm. Elm əhlindən olan bir cəmaat, bir dəstə deyiblər ki, zəkat Peyğəmbər sallallahu aleyhi və səlləm hicrətinin ikinci ilində. Yəni, bizim indi keçdiyimiz hadisələr hamısı nədir? İkinci ilin hadisələridir və bəzi alimlər deyirlər ki, fitrə zəkatından başqa bizim bildiyimiz fərz olan zəkat da ikinci ildə fərz olmuşdur. Qalə İmam İbn Kəsirin fi kitabihil bidayətu və nihayə və fi hədihi sənəti fi mə zəkərəhu qayru vahidi minəl mütəxirinə furidatiz zəkatu zətun nusub və İbn Kəsir də bidayə və nihayədə deyir ki, bu ildə necə ki bunu bir neçə mütəxirlərdə olan, yəni əvvəlki yox, sonra yaşayan alimlərdən bir neçəsi deyiblər ki, nisab olan, yəni bayaq başa saldığım kimi bizim bildiyimiz bu zəkat məhz bu ildə vacib olmuşdur. Və sonra da beytdəki son söz fədri, ey fəaləm zəlik, yəni bunu bil. Sonra keçirik növbəti beytlərə. Və mətət ibnətun nəbiyyil bərri Ruqayyatun qablə rücu'i səfəri zəvcətü Üthmənə və ursu tuhri fə
فاطمة على علي القدر وأسلم العباس بعد الأسر. Və deyir ki, bər, yəni bər, yəni salih, təqvalı Peyğəmbərin qızı öldü. Yəni bu ildə, ikinci ildə Peyğəmbər s.ə.v-in qızı öldü. Hansı qızıdır bu? Ruqeyyə. Səfərdən qayıtmamışdan əvvəl. Sonra da deyir ki, Osmanın zövcəsi. Yəni Ruqeyyə Osmanın zövcəsi. Və yenə də nə baş verdi bu ildə? Və pak, demək, pak olanın, Fatimənin yüksək, uca qədir-qiymət sahibi olan Əli ilə evlənməsi toyu da, yəni bu ildə baş verdi. Və Abbas əsir düşdüyüdən sonra İslamı qəbul etdi. Bunlar hamısı nədir? Hicrətin ikinci ilinin hadisələridir. O mətət ibnətun nəbiyyil bərri, salavatullahi və sələm aleyh, Ruqeyyə, radiyallahu ənhə, qablə rücu'i səfəri, ey qablə rücu'i ceyşi ləzi səfəru lil qitəli iləl Mədinə. Demək, Peyğəmbər sallallahu aleyhi və səlləmin qızı Ruqeyyə, Osmanın zövcəsi, bu ildə vəfat elədi və səfərdən qabaq nə deməkdir? Səfərdən qayıtmazdan qabaq nə deməkdir? Yəni, Bədr döyüşünə, döyüşmək üçün Bədr döyüşünə çıxmış ordunun, qoşunun Mədinəyə qayıtmağından öncə Ruqeyyə Mədinədə vəfat edir. Yəni, Peyğəmbər sallallahu aleyhi ve səlləm onda səfərdə idi, Mədinədə yox idi. Və nəbiyyü sallallahu aleyhi və səlləmə ləmmən təhətil mərakətü əqamə bil arsəti sələsətə eyyəm. Peyğəmbər sallallahu aleyhi və səlləm bu mərakə, bu döyüş bitdiyidən sonra 3 gün ərzində həmən yerdə, həmən sahədə qalır. Və kənə min ədətihi aleyhi sallatu və səlləm kəmə səbətə fissahihəyni idə zahar alə qavmin əqamə bisəhətihim sələsə. Sonra rəcə. Və deyir ki, və Peyğəmbər sallallahu əleyhi və səlləmin adətindən idi ki, əgər bir qövmə, bir düşmənə belə deyək, qalib gələrdisə, onların sahəsində, onların yerində 3 gün qalardı. Sonra qayıdardı. Fələmə əqamə bi səhhətihim, thumma saram və ma'ahul usara vəl ganaimu qafilan ma'rakati Bədrin ilə Mədinəti. Bəəthə aleyhissalatu vəssəlamu beynə yədeyhi iləl-mədinəti bəşirəyni, yübəşirəni bil-fəthi və nəsr. Və deyir, Peyğəmbər sallallahu aleyhi və səlləm Bədirdə 3 gün qaldıqdan sonra və oradan qaydanda və onunla bərabərlər də var idi, qənimətlər də var idi, Bədir döyüşündə Mədinəyə qaydanda özündən öncə Mədinəyə 2 müjdəliyən göndərir. Ki, insanları fəthlə, qələbə ilə müjdələsinlər. Və hümə Abdullah ibn Ravahə ilə əhalil Mədinə və Zeyd ibn Hərisə ilə Səfilə. Bu iki müjdəçinin də adları biri Abdullah ibn Ravahədir. Onu Peyğəmbər s.ə.v. Mədinənin yuxarısına göndərir və Zeyd ibn Hərisəni isə Mədinənin aşağısına göndərir. Qalə Usamə bin Zeyd فَأَتَانَا الْخَبَرُ حِينَ سَوَّيْنَا التُّرَابَ عَلَى رُقَيَّةَ بِنْتِ رَسُولِ اللَّهِ صَلَّى اللَّهُ عَلَيْهِ وَسَلَّمْ بِالْفَتْحِ وَالنَّصْرِ وَالظَّفَرِ عَلَى مَنْ أَشْرَكَ بِاللَّهِ وَجَحَدَهُ وَبِهِ كَفَرْ Və Usamə bin Zeyd radiyallahu anh deyir ki, biz deyir, bizə deyir, xəbər gəldi, çatdı, hansı xəbər? Yəni, fəth, qələbə, zəfər barədə müşriklərin üzərində, Allaha küfr edən, onu inkar edənlərin üzərində qazanılmış qələbə barədə bizə deyir xəbər o vaxt çatdı ki, biz deyir Ruqeyyə, Allah Rasulunun qızı Ruqeyyənin üstünə torpağı düzəltmişdi, yəni üstünə torpaq döktük. Yəni, xəbər artıq Ruqeyyənin ölümündən təzə ölmüşdü və onlara gəlib xəbər çıxdı. Peyğəmbər sallallahu əleyhi və səlləm və qoşun isə hələ ki yoldaydılar, hələ gəlib çatmamışdılar.
Sonra deyir zəvcətü Üthmən ibn Əffən radiyallahu anhu və kənə qad ihtəbəs indəhə bil mədinəti bi əmrin nəbiyyi sallallahu aleyhi və səlləmə yumərriduhə. Ləənnə nəbiyyə sallallahu aleyhi və səlləmə zəhəbə iləl mə'rakəti və hiyə məridah. Və deyir ki, Osmanın zövcəsi, Osman ibn Affanın və Osman ibn Affan radiyallahu anhu Peyğəmbər sallallahu aleyhi və sələmin əmri ilə Mədinədə qalmışdı. Bədir döyüşünə çıxmamışdı. Və Ruqeyyəni, öz zövcəsini, yəni onun qayğısına qalmaq üçün, yəni onun qayğısına qalmaq üçün xəstə olarkən Mədinədə qalmışdı. Çünki Peyğəmbər sallallahu aleyhi və sələm Bədirə gedəndə qızı Ruqeyyə xəstə idi. Yəni, ehtiyac var idi ki, Osman qalsın və ona baxsın. Və lihədə qasəmə ləhun nəbiyyü sallallahu aleyhi və səlləmə fi qənaimə Bədr. Və ona görə də Peyğəmbər sallallahu aleyhi və səlləm Bədrin qənimətlərindən Osmana da ayırdı. Çünki Osman öz istəyi ilə, yəni cihaddan qaçmaq niyyəti ilə yox, məhz Peyğəmbər sallallahu aleyhi və səlləmin əmri ilə onun qızına, öz zövcəsinə baxmaq üçün Mədinədə qalmışdı. Sonra da deyir: "Və təmmə eydən bədə mə'rakəti Bədr ursu't-tuhri el-mar'atil 'afifəti't-tahirəti Fatimə rəziyallahu anha bintin-nəbiyyi sallallahu əleyhi və səlləm." Və sonra da beytdə gəlir ki: "Və ursu't-tuhri, yəni tahir olan, pak olanın toyu, yəni Bədr döyüşündən sonra pak olan, iffətli olan Fatimənin, Allah Rasulunun sallallahu aleyhi ve sellem qızının toy oldu. Alə Aliyyil Qadri ey alə rafi'il məkanəti və Aliyyil mənziləti Ali ibn Əbi Talib radiyallahu anhu ibn əmmin nəbiyyi sallallahu aleyhi ve sellem. Və kiminlə toyu oldu? Yüksək məqam sahibi olan Ali ibn Əbi Talib Allah Rasulunun sallallahu aleyhi ve sellem əmsi oğlu ilə. Yəni, Əli ilə Fatimənin də evlənməyi nə oldu? Hicrətin ikinci ilində Bədr döyüşündən sonra baş verdi. Və yəşhədü li kəvni zəvaci Əli ibn Əliyin bi Fatimətə kənə bədə qazvəti Bədr məcəə fi s-sahihin. Məcəə fi s-sahihin ənə Əliyən qal kənət li şərifun eynaqatun min nəsibi minəl qanəmi yəvmə Bədr və kənə nəbiyyü sallallahu aleyhi və səlləm əltani şərifən minəl xumus. Və deyir, Əli ilə Fatimənin hicrətin ikinci ilində Bədr döyüşündən sonra evlənməsi buna şahidlik eləyir ki, Əli radiyallahu anhu belə demişdi: mənim dəvəm var idi və bu da Bədr döyüşünün qənimətlərindən mənim nəsibimə, mənim payıma düşən idi və Peyğəmbər sallallahu aleyhi və səlləm mənə bir dəvə də xumusdan vermişdi. Yəni qənimətin 1/5-indən və fələmmə aradtu ən əbtəniyə bi Fatimətə bint Rasulillahi sallallahu aleyhi və səlləm deyir ki, və mən deyir Allah Rasulunun qızı Fatimə ilə evlənmək istədikdə va'adtu rajulan sawagan min bani qaynuqa an yartahil ma'i fanati bi idhir aradtu an abi'ahu min as-sawagin wa astaina bihi fi walimati ursi ila axir al-xəbər. Və deyir ki, mən deyir Bənu Qaynuqa'dan, bu yahudilərin qəbilələrindən biri idi Mədinədə olan bir kişi ilə razılaşdım və bu savvaq, yəni ki, zərgər demək olar və ya qızıl satan, yəni bu işlərlə məşğul olan bir kəslə, yəhudi ilə Əli radiyallahu anhu razılaşır ki, onunla bərabər çıxsın və izxir deyilən bir bitki var ki, hansı ki ondan ətir düzəldirlər, yəni gözəl qoxusu olan bir bitkidir. Yəni onu gətirib
həmən bu qızıl satanlara satmaq istəyir ki, ondan qazandığı pulla toyunu eləsin, vəliməsini eləsin. Və burada qısa gətirir şeyx xəbəri, xəbər uzundur. Burada da əsas məqsəd odur ki, onu bildirsin ki, Əli radiyallahu anhu Bədr döyüşündən sonra Fatimə ilə evlənmişdi. Və əsləmə l-Abbasu ammun nəbiyyi sallallahu aleyhi və səlləmə bədəl əsri xeythu kənə min cümlətil əsrəl-ləzinə usiru fi hədil mağrəkə. Və bu ildə yenə başqa nə baş vermişdi? Allah Rasulunun sallallahu aleyhi və səlləm əmisi Abbas əsir düşdüyüdən sonra, çünki bayaq dedik ki, 70 nəfər Bədr döyüşündə əsir düşmüşdü, əsir düşdüyüdən sonra İslamı qəbul eləmişdi. Vaxtulifə fi vaqti İsləmihi və onun İslamı qəbul etmək vaxtında ixtilaf eləyib alimlər. Fəqilə innəhu əsləmə bədəl əsri və bihi cəzəmən nazimu rəhiməhullah. Və bəzi alimlər deyirlər ki, əsir düşdüyüdən sonra İslama girir. Necə ki, bunu bizim müəllif də belə deyir. Və qeylə innəhu əsləmə qablə dəlik. Və başqaları isə deyirlər ki, Abbas radiyallahu anhu bundan əvvəl, yəni Bədirdən əvvəl İslamı qəbul eləmişdi. Və cəə mə cəyşil müşrikinə fi hədihil qazvəti mukraha. Və deyirlər ki, əvvəldən qəbul eləmişdi və bu döyüşə, Bədir döyüşünə müşriklərin qoşunu ilə bərabər məcbur olaraq gəlmişdi. Və kənə yuxfi İsləməhu və İslamını gizlədirdi. Və yəşhədü lizəlikə mə rəvahul İməmu Əhməd və qeyruhu ənəhu qal inni kuntu muslimən qablə zəlikə və innəmə istəqrahuni. Və buna da şahidlik edən hədis var ki, rəvayət var ki, bunu da İmam Əhməd rəvayət eləyib və başqaları. Abbas deyir ki, mən müsəlman idim, yəni ondan öncə müsəlman idim və məni məcbur etdilər. Yəni, demək istəyir ki, Bədr döyüşünə onu məcbur edib çıxartmışdılar. Düzünü Allah bilir. Hər bir halda tez və ya gec İslamı qəbul etmişdi və Allah ondan razı olsun. Sonra növbəti beyt və qaynuqa'u qazvuhum fil isri və bə'du daxha yəvmə əydin nəhri. Deyir, ardıca qaynuqa'a yürüş etdilər, yəni qaynuqaya yürüşləri oldu və sonra qurban bayramı günü qurban kəsdi. Və qaynuqa'u qazvuhum fil isri bənu qaynuqa' və hum qabilətun min qabailil yahudi səlasəti ləti kənət fil mədinə. Yəni ardıca, yəni Bədrin ardıca və bu hadisələrin ardıca qaynuqa'a yürüş etdilər və qaynuqa da nədir? Yəni bənu qaynuqa yəhudilərin Mədinədə olduğu üç Mədinədə yaşadığı üç qəbilədən biri. Üç qəbilədən birinin adı bənu qaynuqa idi. Hinə həcəran nəbiyyü aleyhissalatu vəsələmu iləyhə. Yəni Peyğəmbər s.ə.v. Mədinəyə hicrət etdiyi vaxt orada üç dənə yəhudi qəbiləsi yaşayırdı. Onlardan biri də bu Bənu Qaynuqa qəbiləsi idi. Və qad vada'ahum aleyhissalatu vəssalamu və təmmət beynəhu və beynəhum muahədə və kutibə bizəlikə kitab. Və deyir ki, Peyğəmbər s.ə.v. yəni hicrət etdiyidən sonra bu qəbilə ilə sülh bağlayır və onların arasında əhd olur və yazılır, əhd yazılır. Yəni, sülh yazılır ki, yəni, bir-birinə qarşı hücum eləməyəcəklər və s. Və kənə bənu qaynuqa əvvələ qabailil yahudi nəqdan lil əhd. Və bənu qaynuqa qəbiləsi yahudilərin Peyğəmbər s.ə.v. ilə bağladıqları vədə xilaf çıxan, vədi sülhü pozan ilk qəbilə olur. Çünki hər üçü əhdi pozur. Yahudilər heç vaxt əhdə sadiq qalmayıblar tarix boyu və üçü də Peyğəmbər sallallahu əleyhi və səlləmdən əhdi pozur, ona qarşı çıxır, ona qarşı olan düşmənlərə dəstək verir və onlardan da birincisi hansı olur? Bu Bənu Qaynaqa qəbiləsi. Fəqazəhum aleyhissalatu və səlləm fi isri qazvəti Bədr və Peyğəmbər sallallahu əleyhi və səlləm Bədr döyüşündən sonra ardıca onlara yürüş edir.
fi muntasafi şəhri Şəvval, Şəvval ayının ortasında. Fəhasarahum aleyhissalatu vesselam 15 leylə. Və onları 15 gün ərzində demək əhatəyə alır, yəni mühasirə eləyir. Min muntasafi şəhri Şəvvalin ilə qurrati hilali zilqa'da. Yəni Şəvval ayının ortasından Zülqadə ayının girişinə, girməyinə qədər. Yəni 15 gün ərzində onları mühasirəyə alır. Və əlqəllahu subhanahu və təalə fi qulubihim rü'b. Və Allah Taala onların, yəhudlərin qəlblərinə qorxu salır. Və nəzəlu alə hukmin nəbi aleyhissalatu vesselam. Və onlar Peyğəmbərimizin sallallahu aleyhi ve sellem hökmün altına düşürlər. Yəni hökmünü qəbul eləyirlər. Fə əmara bihim fə kuttifu və kənə aradə aleyhissalatu vesselam ən yəqtulə müqatilətəhum ləkin şəfəə fihim Abdullah ibn Übey əlləzi kənə azhara İsləməhu və ələh alə nəbiyyə aleyhissalatu vesselam fə əmara nəbiyyə aleyhissalatu vesselamu ən yücləv və yuxracu minəl Mədinə. Və deyir ki, və bunlar deyir, Peyğəmbər sallallahu aleyhi ve sellem əmr eləyir və Bənu Qaynuqa, yəni təslim olduqdan sonra kuttifu, yəni əlləri arxalarına bağlanır. Yəni onları bağlayırlar və Peyğəmbər sallallahu aleyhi ve sellem onlardan döyüşənləri öldürmək istəyir birinci. Lakin Abdullah ibn Übey, hansı ki İslamını izhar eləyirdi, yəni münafiqlərin başı, lakin münafiq bilirsiniz ki, içində kafir olan, lakin zahirdə özünü müsəlman kimi göstərən, o onlara, onlar üçün şəfaət eləyir, Peyğəmbər s.ə.və xahiş eləyir ki, onları öldürməsin və ona təkidlə, yəni Peyğəmbər s.ə.və-dən təkidlə xahiş eləyir və Peyğəmbər s.ə.və bundan sonra əmr eləyir ki, onları qovsunlar və onları Mədinədən çıxartsınlar. Və beləliklə bu qəbilə Mədinədən qovulur. Sonra da müəllif deyir ki, وَبَعْدُ ضَحَّ يَوْمِ عَيْدِنِ النَّحَرِ. Burada nəsə deyəsəm düşməyib. وَبَعْدُ ضَحَّ يَوْمَ عَيْدِ النَّحَرِ. Burada hərəkə səhvi var. وَبَعْدُ ضَحَّ يَوْمَ عَيْدِ النَّحْرِ. Belə olmalıdır. Ey, وَبَعْدَ ذَلِكَ ضَحَّ فِي شَهْرِ ذِي الْحِجَّةِ فِي يَوْمِ عَيْدِ الْأَضْحَى الْمُبَارَكِ مِنَ السَّنَةِ الثَّانِيَةِ لِلْهِجْرَ. Və qəsidədə, beytdə keçən və sonra qurban bayramı günü qurban kəsir. Yəni, bundan sonra Zülhiccə ayında qurban bayramı günündə, mübarək qurban bayramı günündə qurban kəsir. Bu da hicrətin ikinci ilində olur. Yəni, hicrətin ikinci ilində qurban kəsmək, ilk dəfə Peyğəmbər s.ə.v. qurban kəsmək ibadətini yerinə yetirir. Qal əbnül əsir və fiyhə dəhə Rasulullah s.ə.v. bilmədiyinə və xaraca bin nəsi iləl musallə və dəbəxə biyədihi şəhətəyni və qilə şəhətən və kənə zəlikə bəd'u hədihi şəirə. Və deyir ki, İbnül Əsir rəhimə Allah demişdir. Və fiyhə, yəni bu ildə Peyğəmbər sallallahu aleyhi ve sellem Mədinədə qurban kəsir və insanlar musalləyə, namaz qılınan yerə çıxırlar və Peyğəmbər sallallahu aleyhi ve sellem öz əli ilə iki qoyun və bəzilərdə deyir bir qoyun kəsir. Və bu da bu ibadətin başlanğıcı olur. Yəni qurban günü Zilhiccə ayının 10-u qurban kəsmək ilk dəfə İslamda hicrətin ikinci ilində baş verir. Və sonra bu günə olan sonuncu beytimizi də oxuyaq. Və qazvatu səviqi thumma qarqara və l-qazvu fi səlisətil müştəhira. Deyir ki, səviq yürüşü, sonra isə qarqara
və 3-cü ildə yürüşlər şöhrət qazandı. وَغَزْوَةُ السَّوِيقِ وَهِيَ أَنَّ أَبَا سُفْيَانَ لَمَّا رَجَعَ مَا كُفَّارِ قُرَيْشٍ بِالْهَزِيمَةِ الَّتِي مُنُوا بِهَا فِي غَزْوَةِ بَدْرٍ نَذَرَ أَنْ لَا يَغْسِلَ رَأْسَهُ بِالْمَاءِ حَتَّى يَنْتَقِمْ Səviq döyüşü nədir? Əbu Sufyan, demək, Qureyş kafirləri ilə, yəni uğradıqları məğlubiyyətdən sonra Bədirdə, yəni onların başına gələn bu böyük məğlubiyyətdən sonra qayıdır və Nəzir deyir ki, başını intiqam alana qədər yumayacaq. Yəni, Bədirdə məğlub olandan sonra Məkkəyə qayıdır və Nəzir deyir ki, intiqam alana qədər, qisas alana qədər başını yumayacaq. Fətəcəhəzə mə miyyətəy fəris və cəu iləl-mədinəti min cihəti nəcid. Və deyir, o hazırlaşır və 200 atlı ilə bərabər Nəcid tərəfdən, Nəcid yəni Riyad Qasım tərəfə deyilir hal-hazırda, yəni Nəcid tərəfdən Mədinəyə gəlirlər. Hətta ətəvül Mədinətə minən nəhiyyəti şərqiyyəti lil-Mədinə və Mədinəyə şərq, Mədinənin şərq tərəfindən gəlirlər. Fəətəv mantıqatən fihəl yəhud və onlar yəhudilərin olduğu məntəqəyə gəlirlər. Yuqalu ləhə əl-Ürid, Ürid deyilən məntəqəyə gəlirlər. Vadin mərufun bihəzəl ismi iləl-ənə fi şərqil Mədinə. Və şeyx deyir ki, bu Ürid indiyə qədər Mədinənin şərqində tanınan bir vadi adıdır. Fənəzələ ində Səlləm ibn Mişkəm minəl-Yəhud. Və Əbu Sufyan yəhudlərdən olan Səlləm ibn Mişkəm adlı bir kəsin yanında enir, yəni onun qonağı olur. Fəzəqahu və at'amahu və onu içizdirir, yedizdirir yəhudi. Və batana ləhu min xəbərin nəs və insanların xəbərləri barədə, yəni Mədnədə nə baş verir, kim neynir, necədir, o barədə Əbu Sufyanə xəbər verir. Fələmmə asbəhə xərraqə fi asvarin min nəxlin fil mədinəti və qatağəhə ifsədən və təxribən min bəbil intiqam. Və deyir, artıq səhər açılanda neynir? Mədinənin xurmalarını, yəni bəzi xurmalarını yandırır və onları kəsir, qırır. Bunu da nə üçün eləyir? Fəsad verib xarab eləmək üçün. Güya ki, bununla intiqam alır. Və qatələ rəculən minəl ansari və xəlifən ləhu thumma farra həribə və ənsardan olan və onun aralarında, yəni qəbilələrin arasında sülh olan bir kişini öldürür, sonra isə çıxıb qaçır. Fənəzrə bihimun nəs və təaləmu bi xəbərihim və insanlar bu xəbəri eşidirlər, bilirlər və onlar üçün hazırlaşırlar. Yəni, onların cavabını vermək üçün, qisas almaq üçün insanlar hazırlaşır. Fəxaraca Rasulü sallallahu aleyhi və səlləmə fi taləbi və Peyğəmbər sallallahu aleyhi və səlləm onu tapmaq üçün, onu tutmaq üçün yola çıxır. Və istəxləfə aləl-Mədinədə Əbəlubəbə və Mədinəyə Əbəlubəbə adlı sahabini yəni başçı qoyur, təyin edir, özü olmadıqda. Fəbələğə aleyhissalatu və səlamu qarqaratəl kudr və Peyğəmbər sallallahu aleyhi və səlləm qarqaratəl kudr deyilən bir yerə çatır və bu da Bənu Süleymə məxsus olan bir yer olur və Peyğəmbər sallallahu aleyhi və səlləm demək Əbu Süfyanı tutmaq üçün yola çıxır və qarqaratəl kudr deyilən bir yerə çatır. Thumman sarafə raciən və qəd fətəhu Əbu Süfyan, sonra isə oradan çıxır qayıdır. Çünki Əbu Sufyanı tapa bilmir, tuta bilmir. Əbu Sufyan artıq qaçıb getmişdi. Və kənə Əbu Sufyanə və mən məəhu və hum fit tariqi fərzinə yulqunə əzvidətəhum illəti fihə səviq və huvəl qamxul madxunul muhammas. Və deyir, Əbu Sufyan və onunla bərabər olanlar qaçdıqda yolda özləri ilə olan
yəni zətlərini, yəni özlərinlə olan belə deyək yeməklərini atırdılar. Hansı ki, orada səviq var idi. Səviq də nədir? Demək, üyüdülmüş buğdadır. Üyüdülmüş və qaynadılmış, bişirilmiş buğdadır səviq. O vaxtı ərəblərin yeməklərindən idi. Yəni, onlar səfərə çıxırlar deyə özləri ilə onu götürürlər. Yəni, hazırlığı görürlər, özləri ilə yemək götürürlər və qaçanda isə tez qaçmaq lazımdır axı. Qaçdıqda onları yerə atırlar ki, yüngülləşsinlər. Liyətəxaffafu və liyətəməkkənu minəl firari minən nəbiyyi və sahbihi ləzinə xaracu fi tələbihim. Və bunu nə üçün eləyirlər? Peyğəmbər sallallahu aleyhi və səlləmdən və səhabələrindən hansı ki onları tutmaq üçün çıxmışdılar, onları cəzalandırmaq üçün çıxmışdılar, onlardan yaxşı qaçsınlar deyənə, yüngülləşsinlər deyənə özləri ilə olan azüqələrini yerə atırlar. Və azüqə də nədən ibarət olur əsasən? Həmən bu səviq deyiləm yeməkdən. Yəni, üydülmüş, bişirilmiş, buğdadan ibarət olur. Fəvacədə ashabu rasulilləhi sallallahu aleyhi və səlləm əzvadən kəsirətən əlqahəl müşrikunə yətəxaffəfunə minhə وعامتها سويق فسميت غزوة السويق غزوة السويق بدير səhabələr də neynirlər yəni yolda müşriklərin yüngülləşmək üçün atdığı azüqələr tapırlar və bunun da çoxu həmən dediyim səviq olur və ona görə də bu döyüşün yəni bu yürüşün adı غزوة السويق səviq yürüşü adlanır ثم قرقرة أي غزوة قرقرة الكدر ويظهر أن عطف الناظم غزوة قرقرة على غزوة السويق للتغاير بينهما وقرقرة نادي يعني قرقرة الكدر yürüşü və demək müəllifin beytdə غزوة demək غزوة السويق deyib sonra da və Qazvatu qarqara deməsi, yəni bunları və bağlayıcı ilə bağlaması onu bildirir ki, o bu döyüşlərin arasında fərq qoyur. Bunların ikisinin ayrı iki dənə döyüş olduğunu hesab eləyir. O yədullu əleyhi sani'ul vaqidi və ibn-i Səd və həmçinin vaqidinin və ibn-i Səd'in də əməli buna işarət edir, bunu bildirir. حيث عقد فصلا لغزوة السويق وفصلا آخر لغزوة قرقرة الكدر. Çünki onlar da demək səviq döyüşü üçün ayrı bir fəsil yazıblar, ayrıblar. Qarqaratul Kudr döyüşü üçün isə ikinci ayrı bir fəsil açıblar. Aydındır? Yəni bu üç alim, Vaqidi İbn Səd, həmçinin onlardan sonra da İbn Əbil İz, bunların bu döyüşləri ayrı gətirmələri, ayrı fəsil kimi gətirmələri onu bildirir ki, bu alimlər bu döyüşləri ayrı, iki ayrı döyüş hesab edirdilər. Sonra da deyir ki, şeyx və arraxa li qazvati səviqi bi ənəhə kənət fi dil hicə və qazvati qarqaratin fil muharram və deyir ki, və Yəni, bu ikisi, yəni Vaqidi və İbn-i Səd səviq döyüşünü Zülhiccə ayında olduğunu deyiblər, Qarqara döyüşünü isə Muharram ayında olduğunu deyiblər. Və zəhəbə bağdu əhlil ilmi ilə ənəhumə qazvatun vahidə və bəzi elm əhli isə deyiblər ki, yox, bu iki nənə döyüş əslində bir döyüşdür, ayrı döyüşlər deyil. Qal ibn-i Kətir Qazvatu səviqi fi zil hicəti minhə və hiyə qazvatu qarqaratil kudr. İbn Kəsir deyir ki, səviq döyüşü bu ilin, yəni ikinci ilin zilhiccə ayında baş verib və o qarqaratil kudr döyüşüdür. Yəni fikir verirsiniz, İbn Kəsir bu ikisini bir döyüş deyir. Deyir ki, bu əslində bir döyüşdür, lakin iki dənə adı var. Amma bəzi alimlər, onlardan da bizim müəllif deyirlər ki, yox, bunlar iki dənə ayrı-ayrı döyüşlərdir. Sonra da vəl-qazv eyl-qazəvat, yəni beytdə keçən qazv sözü, yəni
yürüşlər, döyüşlər. Fisalisatil müştəhira, yəni üçüncüdə şöhrət qazanıb. Ey sənəti səlisə minəl hicrəti müştəhiratun və kəsira. Yəni, hicrətin üçüncü ilində döyüşlər, yürüşlər şöhrət, yəni məşhurlaşmış və çox idi. Kəmə səyyətil işarətu ilə dəlikə indən nadım. Necə ki, müəllifdə, yəni yazdığı qəsidədə bu barədə işarə, bu barədə bilgi gələcək, inşallah gələn dərslərimizdə. Vallahu ələm və sallallahu və səlləm ələ nəbiyyinə Muhammed.